Ümumdünya Turizm Təşkilatının elan etdiyən Yaxşı Turistik Kənd müsabiqəsinə Azərbaycandan Xınalıq kəndinin namizədliyi irəli sürülüb. Dövlət Turizm Agentliyindən verilən məlumata görə təşkilatın bu layihəsinin əsas məqsədi kənd ərazilərində turizmin inkişafı üzrə ən yaxşı nümunələri üzə çıxarmaq. Həmçinin uzun illər boyunca öz unikallığını, mədəni tarixi irsini qoruyan, bununla yanaşı müasir turizmin tələblərinə cavab verən kəndləri aşkarlamaqdır. Dünya əhəmiyyətli abidə kimi dövlət tərəfindən qorunan Xınalıq kəndinin ərazisində 2007-ci ildə Xınalıq dövlət tarix, memarlıq və etnografiya qoruğu yaradılıb. Dövlət Turizm Agentliyi tabeliyində fəaliyyət göstərən qoruq orta əsrlərə xas olan özünə məxsus memarlıq strukturu və əsrarəngiz təbiət mənzərəsi ilə seçilən bir mədəni irs nümunəsi kimi qəbul edilir. 2020-ci ildə Xınalıq Orta Əsr Dağ kəndi adı ilə UNESCO-nun Ümumdünya İrsinin ilkin siyahısına daxil edilib. Hazırda UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsi üçün Xınalıq barədə nominasiya faylının yazılması prosesi davam etdirilir. Dövlət Turizm Agentliyinin mütəxəssislərinin hazırladığı və artıq ilkin siyahıya daxil edilmiş sənəddə Xınalıq kəndinin qədim dili, köçəri yaşayış tərzi, Qafqaz dağlarındakı qədim memarlıq ənənələri və Xınalıq icmasının təbiətlə harmoniyalı şəkildə yaşayış tərzi onun unikal, özünə məxsus, müstəsna, mümbəşəri dəyərləri kimi qeyd olunub. Mütəmadi olaraq arxeoloji qazıntı və elmi tədqiqat işləri də aparılır. Hazırda 3 hektardan çox ərazini əhatə edən qədim qəbristanlıqda da qazıntılar davam edir və bu zaman aşkar edilmiş maddi mədəniyyət nümunələri hazırda qoruğun elmi fondunda saxlanılır və onların bəzi bir qismi də Xınalığı ziyarət edən yerli və xarici turistlərə nümayiş etdirilir. Bundan əlavə kənddə aşkarlanmış qədim epigrafik abidələr və nadir əlyazmalar da öyrənilir. Kənd ərazisində yerləşən dini abidələr, pirləri və ziyarətgahların qeydiyyatı da aparılır. Ərazidə təmir bərpa işləri başlanmazdan əvvəl Dövlət Turizm Agentliyinin mütəxəssisləri beynəlxalq standartlara uyğun Xınalıq bərpa təlimat kitabçası və ərazinin regenerasiya planını hazırlayıb. Ümumdünya Turizm Təşkilatının keçirdiyi müsabiqənin nəticələri bu ilin sonuna dək Mərakeşdə keçiriləcək 24-cü illik sessiyada elan olunacaq. Təşkilatın ən yaxşı turistik kənd nişanını qazanan kəndlər modernləşmə proqramına daxil ediləcək.